Dəyərli izləyicilər, Pancomi TV YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıracan izləyin və bəyənməyi unutmayın. Dəstəyiniz üçün təşəkkür edirik. Pancomi TV xəbər verir ki, TChat platformasının yaydığı məlumata görə bu qısa və diqqət çəkici videolarda Microsoft Office, Windows, Spotify və CapCut kimi populyar proqramların pullu funksiyalarını pulsuz əldə etməyin yolları göstərilir. Lakin bu videolarda təqdim olunan PowerShell komandaları əslində Vidar və Stealth adlı zərərli proqramları istifadəçilərin kompüterlərinə yükləyir. Bu zərərli proqramlar təkcə kompüter sisteminə deyil, həm də istifadəçinin rəqəmsal həyatına giriş imkanı əldə edir. Şifrlər, sessiya məlumatları, bank kartı bilgiləri, brauzer tarixçəsi, ekran görüntüləri və kukilər bu proqramlar vasitəsilə ələ keçirilə bilər. Xüsusilə kriptovalyutaya yatırım edən şəxslər üçün risk daha böyükdür. Bu proqramlar həmçinin kripto cüzdan məlumatlarını və 2-faktorlu identifikasiya kodlarını da ələ keçirə bilir. Trend Micro tədqiqatçılarının sözlərinə görə bu videolar süni intellektlə yaradılmış vizual və səsləndirmələrlə avtomatik şəkildə hazırlanır. Eyni məzmunun müxtəlif versiyaları TikTok algoritmləri vasitəsilə geniş kütləyə yayılır. Məsələn, bir saxta video 500 mindən çox baxış və 20 mindən çox bəyənmə toplayıb. Bu da təhlükənin nə qədər ciddi olduğunu göstərir. Əvvəllər bu tip fırıldaqlar istifadəçiləri saxta keçidlər vasitəsilə zərərli faylları yükləməyə sövq edirdi. İndi isə videoda birbaşa təqdim olunan komandanın istifadəçi tərəfindən işlədilməsi istənilir. Bu metod təhlükəsizlik sistemlərindən yayınmağı daha da asanlaşdırır.